Ben bir de demek istedim. Hala tam o öhdəlik yerine getirilmeyip. Erməni silahlı qüvvələri Qarabağda ne gezir? Bizim səbrimiz tükənməz deyil. Və bir də xəbərdarlıq etmək istəyirəm. Əgər bu öhdəlik yerinə yetirilməsə, Azərbaycan lazımı addımlar atacaq. Zəngəzur dəhlizi Ermənistanın öhdəliyidir. Öz üzərinə öhdəlik götürüb. Biz 2 il ərzində Laçın yolu ilə Qarabağa gedən Ermənistandan və əks istiqamətə gedən maşınlara toxunmuruq. Biz öhdəliyi götürmüşük, yerinə yetiririk. Sərbəst hərəkət. Ermənistan da öhdəlik götürüb ki, Azərbaycanın qərb rayonları ilə Naxçıvan Muxtar Respublikası arasında yol bağlantısı olsun. 2 il keçib üstündə. Nə texniki, iqtisadi əsaslandırma var, nə hansı hərəkət var. Nə dəmir yolu, nə avtomobil yolu. Nə vaxta qədər biz gözləməliyik?